Salam, sabahınız xeyir olsun dəyərli izləyicilər. Tələ səhərə baxırsınız, saat 7.00. Həmkarın Nərmin və mən qarşınızdayıq. Bugün də sizin xəbər bələdçiləriniz, səhər bələdçiləriniz biz olacağıq. Günün ən aktual mövzularını gündəmə gətirmək üçün əlimizdən gələni edəcəyik və çalışacağıq ki, bu səhərdə siz məlumatsız qalmayasınız, dostlar. İşləriniz amanda olsun. Sabahınız xeyirli olsun, əzizim vətənlər, hər birinizə xeyirli bir gün arzuluyuruq. Gününüzün uğurlu keçməsini diliyirik. Yeri gəlmişkən bugün həm də qeyri-iş günüdür. Sizə gözəl istirahət etməyi diliyirik. Cəmi bircə iş günü qalıb ki, onu da artıq, belə deyək, işləsəz, çalışsaz, həftə sonuna yaxınlaşırıq. Və əziz tamaşaçılar, bugün 3 saat ərzində bir-birinə maraqlı mövzularımız var, aktual mövzularımız var ki, onlara toxunacaq. Bax, yeri gəlmişkən, bir neçə gündür sosial şəbəkələrdə Cavanşir körpüsü kimi tanıdığımız həmin ərazinin, həmin körpünün sökülməsi ilə bağlı məsələ gündəmdədir. Elə bununla bağlı süjetimiz olacaq. Digər mövzularımız var ki, bəzi insanlar var ki, adlarına şirkətlər açılır, amma onların bu barədə heç də xəbəri yoxdur bu halda. Onlar neynəməlidir? Buna aydınlıq gətirəcək. Gələcəyin ixtiraçılarından danışacaq. Daha sonra artıq yay mövsümü yaxınlaşır. Yay mövsümündə rahat şəkildə hara səyahət eləyə bilərik. Xüsusilə də səyahət edərkən viza ilə bağlı çətinlik yaşayırıq. Elə vizasız hansı ölkələr var ki, ora Azərbaycan vətəndaşları səyahət edə bilər. Və digər mövzularımız var ki, bu mövzulara da toxunacaq.